Salam, hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçılarım. Dünya televiziyasının efirində DTV aktualdır. Bugünkü efirimizin qonağı Milli Məclisin deputatı Müşfiq Məmmədlidir. Müşfiq bəyim, xoş gördük sizi. Xoş gördük. Hər vaxtınız xeyir olsun. Dünya televiziyasına xoş gəldiniz. Çox sağ olun, minnətdarım. Təşəkkür edirəm, dəvətimizi qəbul etdiniz və bugünkü efirimizin qonağısınız. Minnətdarım sizə. Böyük məmnuniyyətlə, sağ olun. İcazənizlə söhbətimizə başlayaq. Buyurun. Azərbaycan sürətlə regional və qlobal müstəvidə inkişaf edən əhəmiyyətli tərəfdaşdır. Prezident İlham Əliyevin Cənubi Qafqaz regionu üzrə iləri sürdüyü əməkdaşlıq artıq ciddi şəkildə beynəlxalq dəstək qazanmaqdadır. Fikirləriniz? Bu fikirlərə həm bir tarixi rakursdan yanaşma etsək və o cümlədən də hal-hazırki zamanımızda aktuallığını nəzərə alsaq, burada bir neçə nüansı qeyd etmək lazımdır. Bunlar nədən ibarətdir? Biz, Azərbaycan bu 30 il ərzində, xüsusən Cənab Prezident İlham Əliyevin o varislik prinsipi ilə, yəni xarici siyasətdəki varislik prinsipinin həyata keçirmək baxımından davamlı şəkildə Azərbaycan dövlətinin siyasətini bütün dünya ictimaiyyətinə bəyan etmişdir. Bu siyasət ondan ibarət idi ki, biz ərazimizdə yaşayan Azərbaycanın bütün vətəndaşlarının bütün sosial-siyasi hüquqlarını tanıyırıq, qoruyuruq, onların inkişafı üçün hər bir şərait yaradırıq, etnik mənsubiyyətindən, dini mənsubiyyətindən asılı olmayaraq. Bizim üçün ən önəmli məsələ ərazi bütövlüyümüzdür. Beynəlxalq deməli, ictimaiyyətin tanıdığı Azərbaycanın sərhədlərinə hörmətli tələb edirdik və hər bir kəsin dinc yanaşı yaşama hüququnu da hər zaman Azərbaycan dövləti qoruyur, tanıyır və bu prinsiplərin hər zaman tərəfdarıdır. Ancaq biz bu 30 ildə tamamilə başqa bir mənzərənin şahid olduq. Özümüzə qarşı ikili standartların tətbiq olunması, qonşu ölkə tərəfindən Azərbaycana hərbi təcavüzün olunması, ərazi bütövlüyü prinsipinin pozulması, uzun müddət öz deməli, vətənində yaşayan insanların doğma yurt yuvalarından didərgin salınması və buna dünya birliyinin göz yumması. Bu çox çətin bir proses idi. Həqiqətən də bu ikili standartlarla mübarizə apararaq Azərbaycan öz fikirlərini və BMT Təhlükəsizlik Şurasının qərarları qəbul olunsa da onun yerinə yetirilməməsini bütün dünya ictimaiyyətinin nəzərinə çatdırdı və bir növ o balansı artıq bizim istiqamətimizə çevirdi. Yəni bizim haqlı olduğumuz fikirlərimizin ictimai tərəfindən qəbul olunması istiqamətində bütün mümkün ola biləcək diplomatik addımlar atıldı, mümkün ola biləcək istər iqtisadi, istər siyasi addımlar atıldı. Bu addımların nəticəsində Azərbaycan öz ərazi bütövlüyünün bərpası, öz torpaqlarının azad olunması istiqamətində bir növ mənəvi bir fon, mənəvi bir hüquq qazandı bütün dünya ictimaiyyətinin gözündə. Yəni, o həqiqətlərin bütün dünya ictimaiyyətinə çatdırılması çox çətin proses idi. Və etiraf etmək lazımdır ki, Cənab Prezident həqiqətən də yorulmadan bu sahədə fəaliyyət göstərdi. Sağdan, soldan təzyiqlərə baxmayaraq, həqiqətən də çox çətin bir mürəkkəb geopolitik məkanda yaşayan bizim ölkəmizin bu burulğanlardan, bilirsiniz ki, müxtəlif istiqamətlərdə o dünya da siyasətdə dizayn vermək istəyən qüvvələrin çalxantılarından Azərbaycanı keçirdi və Azərbaycan hal-hazır ki, bax, bu ədalətli mövqeyini sübut etdirəcək hərbi gücü qazandıqdan sonra, insanlarını dəmir yumruğun ətrafında birləşdirdikdən sonra bu proses, çətin bir prosesin ötəsindən məğrur və qələbə ilə başa çatdırdı bu prosesi və bu proses nəticəsində bizim torpaqlarımız azad olundu. Amma bu hələ prosesin böyük bir hissəsinin həlli olsa da, digər hissəsinin artıq, digər hissəsi istiqamətində adımlar atılmağa başladı. Bu proses nədən ibarətdir? Cənubi Qafqazda stabillik, Cənubi Qafqazda bir-birinin ərazi bütövlüyünə hörmət, bir-birinin ərazi bütövlüyünün tanınması, kommunikasiyaların açılması və sonraki artıq iqtisadi əlaqələrin bərpa olunması. Həm Cənubi Qafqazda, həm Cənubi Qafqazda qonşu ölkələrdə Azərbaycanın sadə, hamı tərəfindən anlaşılan bir bəyanı vardır. Bizim kimsənin torpaqlarında gözümüz yoxdur, öz haqqımız olanı almışıq və alacaq və hər bir kəsin də bizimlə əməkdaşlıq etməsi üçün bütün imkanlar açıqdır. Yetər ki, bizim ərazi bütövlüyümüzə hörmət olunsun, mənasız, yersiz ideyalar ortalığa atılaraq, müxtəlif fantastik ideyalarla yaşayaraq Azərbaycana qarşı başqa cür baxışların hər biri bizim üçün qəbul edilməzdir. Bu baxımdan həm Cənab Prezidentin irəli sürdüyü,
qonşu, qardaş Türkiyə Respublikasının prezidenti tərəfindən qəbul olunmuş və dəstəklənmiş altılı əməkdaşlıq platforması. Eləcə də beynəlxalq təşkilatlar çərçivəsindəki əməkdaşlıq bu baxımdan çox önəmlidir. Artıq biz Qarabağ problemini həll etdikdən sonra, Cənab Prezident dəfələrlə qeyd etmişdir ki, Qarabağ problemi adlı problem artıq yoxdur. Bəli. Bitmişdir, müharibə bitmişdir. Artıq müharibədən sonraki post-müharibə dövrünün reallıqları ilə biz hər region ölkəsi ilə əməkdaşlığa hazırıq və bu əməkdaşlıq çərçivəsində də bu əməkdaşlıqdan istifadə edən ölkələr də inkişaf edəcəkdir və iqtisadi rifaha qovuşacaq. Aydındır. Biz Ermənistanın müəyyən siyasi gündəliyini formalaşdırırıq və getdikcə bizim imkanlarımız daha da genişlənəcək. Bu fikirlər Azərbaycan Prezidenti Cənab İlham Əliyevə aiddir. Mən bu fikirləri bir qədər də inkişaf etdirərək, yəni həqiqətən də artıq Azərbaycanın atdığı addımlar Ermənistan siyasətinə dizayn verir. Ermənistan siyasətində siz diqqət edin, həm seçkilərin məcburən keçirilməsi, seçkilərdən sonraki vəziyyət, əhalinin düşdüyü sosial-siyasi durum, onların psixoloji vəziyyəti, bütün bunlar artıq Azərbaycan tərəfindən kontrol olunur və Azərbaycan tərəfindən bir növ gündən formalaşdırılır. Yəni biz artıq bütün fikirləri diktə edən bir ölkəyik. Cənubi Qafqazdakı proseslərin hansı istiqamətində gedəcəyinə söz sahibi olan bir ölkəyik. Bunun da səbəbi doğru, düzgün strateji addımlar, düzgün taktiki gedişlər və Azərbaycanın bu sahədə atdığı addımlar nəticəsində post-müharibə reallığıdır. Post-müharibə reallığı ondan ibarətdir ki, Ermənistanın hal-hazırda Azərbaycanın qarşısında dayana biləcək bir gücü yoxdur. Ordusu pərən-pərən olmuş, darmadağın edilmişdir. İqtisadiyyat nə vəziyyətdədir, hər kəsin göz önündədir. Sadəcə Ermənistanın yeganə bir çıxış yolu qalmışdır ki, Azərbaycanın haqlı tələblərinə riayət edərək öz qonşuları ilə dinç yanaşı yaşama prinsiplərini, bu BMT-nin də təməl prinsiplərindən biridir, ona riayət edərək Azərbaycanın formalaşdığı gündəmdə özünə hansı istiqamətdə yer tapa biləcək o barədə düşünsün. O baxımdan Azərbaycan artıq Cənubi Qafqazın həm böyük iqtisadiyyatıdır, ən böyük ölkəsidir, ən böyük siyasi sisteminə malik olan bir ölkədir, yəni ən dayanıqlı, daha doğrusu, siyasi sisteminə malik olan bir ölkədir. Artıq bununla da bütün dünya gücləri də hesablaşırlar və hesablarını Azərbaycanın Cənubi Qafqazın aparıcı ölkəsi olması prizmasından qururlar. Aydındır. İndi isə ötən həftə keçirilən 3 ölkə parlamentlər arası Bakı bəyannaməsinə istərdim nəzər salaq. Belə ki, 3 ölkə qanunvericilik orqanının Bakı bəyannaməsi hansı prinsipləri ehtiva edir? Bu prinsiplər ilk növbədə bir-birini bütün həm beynəlxalq siyasi arenada, həm də regional arenada dəstəkləmək, bir-biri ilə əməkdaşlıq, bunun içərisində həm iqtisadi əməkdaşlıq vardır, həm siyasi əməkdaşlıq vardır, həm ordu quruculuğundakı əməkdaşlıq vardır və bununla yanaşı bir növ biz bayaq danışdığımız Cənubi Qafqazdakı o kommunikasiyaların açılması, artıq bilirsiniz ki, yəni Avrasiya geniş bir məkandır. Biz Avropa məkanından tutmuş Çin səddinə qədər böyük bir əməkdaşlıq təklif edirik. Bu üç ölkə isə həmin əməkdaşlığın bir növ aparıcı lokomotividir. Çünki istər Türkiyə, istər Azərbaycan, istərsə də Pakistan hər zaman bizim bütün dünya ölkələri tərəfindən bəyan olmuş prinsiplərin həyata keçirilməsinin tərəfdarı olmuşdur. Bu nədən ibarətdir? Yəni Azərbaycanın pozulmuş ərazi bütövlüyü bərpa olunmalıdır. Region ölkələri əməkdaşlıq etməlidir və biz həm region ölkələri ilə, həm regionun qonşuluğundakı olan ölkələrlə, həm də dediyimiz o böyük bir qədim İpək yolu istiqamətində yerləşmiş bütün ölkələrdə siyasi sistemin dayanıqlığının əldə olunması, müxtəlif imperialist güclərin müdaxilə edərək, bilirsiniz ki, Əfqanistandakı gedən proseslərə biz nəzər yetirsək, istər Çinin müəyyən bir o proseslərdə, orada gedən proseslərdə müxtəlif imperial güclərin burada addım atması, o böyük güclərin bu bölgədə özünə məxsus maraqlarının olması bizim bir yerdə olmağımızı çox önəmlidir. Bir yerdə olmağımızla birlikdə biz birlikdə olaraq güclü oluruq və xüsusən də Şuşaya səfər olunması, Bakıda bu bəyanatın imzalanması və Şuşaya səfər edilməsi bir növ həm də başqa xülyalarda olan və özləri dolayı yollarla
bu prosesleri karıştıran güvvelere de bir mesaj idi. Bu mesaj ondan ibarət idi ki, Azərbaycan öz haqlı siyasetiyle bizim her birimizin desteğini kazanmıştır. O ülkeler tarafından bu bir mesaj idi. Azərbaycanın haqlı davasında biz Azərbaycanın yanındayıq. Ve bunun Şuşada beyan olunması artık Qarabağ müharibəsinin bitişinin, Cənab Prezident tarafından elan olunan o bitişinin bir daha herkese hatırlatılmasıydı. Artık yeni reallıqlar meydana çıkmıştır. Bu yeni reallıqlara uygun olarak herkes bu yeni reallıqla hesaplaşmalıdır. Ve bu bakımdan üç ülkenin hem beyan edilmiş, hem əməli işte sübut olmuş birliği çok önemlidir. Müşfiq müəllim, bugün Azerbaycan dünyanın dikkat merkezindedir. Dünyanın tanınmış siyasetçileri, dünya ülkelerinin liderleri Azerbaycan hakkında fikirlerini söylüyorlar. Yaxın ülkelerin siyasetçileri de bir çox fikirler söylüyorlar. Tabii ki biz her bir fikre normal münasibet gösteririk, ama buna bakmayarak öz fikrimizi de bildiririk, cevap olarak öz fikrimizi de bildiririk. Bugünlerde Jirinovski'nin fikirleri yayıldı. Ve ben sizin ona cevabınızı da gördüm. Bak, isterdim bu bari de danışaq. Rusya siyasetinde bu tesadüfiydi yoksa? Bilirsiniz, ümumiyyətlə siyasette tesadüfi hiçbir şey olmur. Yani beyan olunmuş her bir fikrin arkasında, perde arkasında veyahut görünen görünmeyen tərəfləri vardır. Burada esas mesele ondan ibaret ki, Azerbaycan'ın kazandığı uğurlar, qonşu ölkədə bəzi dairələri təbii ki narahat edir. O dairələr erməni lobbisinin daim dəstəyini hiss edən, onun maliyyə gücündən istifadə edən və Rusiyada erməni diasporunun müəyyən bir təsir sferası vardır və o təsir sferasında özləri üçün müəyyən piroqu əldə edən və siyasi manipulyasiyalarla məşğul olan müəyyən bir qrupların təbii ki sözçüsüdür. Və xüsusən də bir növ biz Jirinovskinin ta önceden Sovetler zamanından o partiyanın qurulması, liberal demokratları təmsil edən bir partiyanın qurulması, düşünün Sovet İttifaqı hələ dağılmadan və sonradankı o proseslərdə iştirakı və Rusiyanı təmsil edən xalqlara qarşı münasibəti, Rusiyanın ətrafındakı olan xalqlara qarşı münasibəti, bu onu göstərir ki, düşünülməmiş kimi görünən bəzi fikirlər əslində müəyyən bir qrupların ortaya artdığı fikirlərdir. Bu baxımdan Jirinovskinin bu bəyanatına, əgər biz həqiqətən də onun qeyri-ciddi, mənasız, boşboğaz kimi görünən fikirlərinə biz diqqət yetirsək, amma bunların içərisində diqqət çəkən məqamlar da var. Diqqət çəkən məqamlar ondan ibarətdir ki, Azərbaycanın uğurlarına qarşı dediyimiz həmin o dairələrin bir növ bir reaksiyasıydı. Təbii ki, o reaksiya Jirinovski kimi səviyyəsiz, Jirinovski kimi bir siyasi liderin dediği kimi davamlı şəkildə beynində tarakanlar gəzən bir siyasətçidir. Yəni, nə zaman, hansı istiqamətdə mənasız fikirləri istifadə edəcəyi bir qədər proqnozlaşdırıla bilməz. Amma hər bir proqnozlaşdırıla bilməyən fikrin arxasında da dediyimiz kimi, Belarus şavinizmini özü üçün bayraq etmiş qüvvələrə qüvvələrin bir sözçüsü kimi də bəzən iştirak edir. Müşfiq müəllim, Jirinovskinin özünü Rusiyada ciddi siyasetçi kimi qəbul etmirlər. O, hər zaman HQ ilə diqqət çəkməyə çalışır. Niyə məhz Jirinovskidən istifadə etdilər? Çünki Jirinovskidən istifadə etməkdə məqsəd daha səsli küylü, daha sərt şəkildə fikirlərin bildirilməsidir. Ancaq bunlar bir reallığı unutdular ki, Jirinovski kimi bir siyasetçinin dünyada kabul edilmiş Cənubi Qafqazın lideri və müstəqil bir dövlətin xalq tərəfindən seçilmiş liderinə qarşı hansısa bir fikirləri işlətməyə nə mənəvi, nə də siyasi haqqı yoxdur. Kifayət qədər də Azərbaycanın siyasi dairələri tərəfindən sərt reaksiyalar verildi və artıq Jirinovski bu fikirləri istifadə etməmişdən öncə bir neçə dəfə də fikirləşməlidir. Çünki Azərbaycan müstəqil dövlətdir. Azərbaycanın müstəqil dövləti onun qədim tarixi ənənələrinə sökənir. Azərbaycan xalqı hər zaman böyük imperiyalar, böyük dövlətlər yaratmış, dövlət yaradıcı bir xalqdır. Ancaq buna hansısa bir 200 illik keçici bir tarixdə yuxarıdan aşağı baxaraq bizim dövlətin kiminsə dövlətinin ərazisi olmaq kimi fantastik bir fikirlər də mənasız və boş bir fikirlərdir. Bu fikirlərin heç bir siyasi əsası yoxdur və biz keçmişdəki məsələləri kənara qoyaraq indiki reallıqdan danışmaq lazımdır. Yaxşı olar ki, Jirinovski Rusiyanın
özündeki gedən proseslərə fikrini bildirsin, Bəli. Öz ölkəsi haqqında öz fikirlərini bildirsin və onun Azərbaycan haqqında, Azərbaycanın müstəqilliyi haqqında boş-boş fikir səsləndirməyə də mənəvi haqqı yoxdur. Azərbaycan Rusiya ilə strateji tərəfdaşdır. Azərbaycan prezidenti və Rusiya prezidenti arasında kifayət qədər də həm şəxsi, həm də iki dövlət arasında kifayət qədər isti münasibətlər vardır. Bu münasibətləri Jirinovski kimi boşboğaz və müxtəlif siyasi qrupların əlində alət olmuş insanlar kölgə sala bilməz. Azərbaycan öz inkişafı ilə və qonşu dövlətlərlə əməkdaşı ilə bir daha bunu sübut etmişdir və Azərbaycanın garantiyası onun ölkə rəhbərinin dəmir iradəsi, dəmir yumruğu və xalqının öz ölkə rəhbəri ətrafında sıx birləşməsidir. Bəli, yenə də söyləmək istərdim ki, Jirinovski özü ciddi siyasətçi deyil. Çünki hər zaman müxtəlif fikirlər söylüyür. Bugün bir fikri söylüyür, sabah isə tam fərqli bir fikir söylüyür. İndi isə Avropa Parlamentinin ədalətsiz mövqeyindən istərdim danışaq, öz münasibətinizi bildirin, çox xahiş edirəm. Belə ki, Avropa Parlamentinin üzvlərinin bəzilərinin təşəbbüsü ilə Ermənistana dəstək layihəsi irəli sürülüb. Necə düşünürsünüz? Bu layihəni irəli sürmək riyakarlıq deyilmi? Bilirsiniz, biz hər zaman ikili standartlarla qarşı-qarşıya qalmış və ikili standartlardan daim əziyyət çəkmiş bir ölkəyik. Yadınızdadırsa, 30 il ərzində həmsədr ölkələrin Azərbaycana qarşı bir fikri var idi. Reallıqla barışmaq lazımdır, artıq müəyyən bir kompromislərə getmək lazımdır. Amma hansı kompromislərə gedilmək mümkündür? Bu sualı özlərinə təbii ki, vermirdilər və yaxud bu sualı özlərinə verərkən, yəni özləri üçün uyğun olan bir variant olduğunu heç bəlkə də düşünmürdülər. Çünki nədən biz bu insanların ikili standartı ilə daim qarşı-qarşıya qalmışıq? Düşünün ki, 1 milyondan artıq insan öz yurd yuvasından didərgin salınmışdır. Ölkənin ərazi bütövlüyünə qonşu dövlət tərəfindən təcavüz olunmuşdur. Və bunun qarşılığında BMT-nin qətnamələri icra olunmur və bizə bu reallıqla barışmaq və yaxud hansısa sülh təklifləri dırnaq arasında bizə yəni, irəli sürülürdü. Və bu baxımdan nə bizim maddi mədəniyyət abidələrimizin dağıdılması heç kimi düşündürmürdü, nə bizim işğal altında qalan torpaqlarımızdaki bizim əzlatlarımızın qəbirlərinin darmadağın edilməsi kimsəni düşündürmürdü, bizim inkişaf etmiş barlı, bəhərli şəhərlərimizin, qəsəbələrimizin, indi siz baxırsınız, diqqət edirsiniz, xarabəyə çevrilməsi, İslam mədəniyyətinə aid olan bütün bu mədəni abidələrdə yəni vəhşi heyvanların yaşadılması, ev heyvanları üçün axırların qurulması kimi bir iyrənc addımlar atılarkən heç kimsə səsini çıxartmırdı. Amma indi bizi hansısa mədəni abidələrin qorunması istiqamətində fikirlər bildirilir, kimlərinsə ziyarət hüququ tanınması istiqamətində fikirlər bildirilir və bunlardan başqa isə yenidən artıq Minsk qrupunun fəaliyyətinin fəallaşdırılması, hansısa bir yeni addımlar və yaxud indi artıq onu deməyə risk etmirlər, amma ilk zamanlar status haqqında müəyyən bir fikirlərin meydana qoyulması, cənab prezident tərəfindən sərt mövqeyin ortaya qoyulmasından sonra bilirsiniz ki, istər Avropadan gələn yüksək deməli, nümayəndələr, istərsə də ki, digər, bu mövzuya toxunulmur, heç bu mövzunun adı çəkilmir. Çünki cənab prezident sərt şəkildə qeyd etdi ki, Dağlıq Qarabağ adında ərazi Azərbaycanda yoxdur. Bəli. Yəni, bu baxımdan artıq başqa bir metodlara əl atılır. Bu metodlar nədən ibarətdir? Müxtəlif maliyyə transferləri hesabına, sanki Ermənistanda süni bir iqtisadi artım, bilirsiniz ki, 3 milyarda yaxın vəsait Ermənistana ayrılması nəzərdə tutulur. Sonradan digər istiqamətdə Ermənistana müəyyən yardımların atılması istiqamətində qeyri-hükumət təşkilatlarının bu səfərbər olunması, eləcə də Avropa ölkələrinin bu işə səfərbər olunması, bütün bunlar həm bir növ regiondakı münaqişənin sönməməsinə və regiondakı münaqişənin həmişə alovlanmamış köz şəklində qalmasına bir xidmət edir. Hər zaman o cümlədən də Ermənistanı bir növ ruhlandırmaq məqsədi daşıyır. Amma bunlar təbii ki, mənasızdır. Çünki bizim atalar sözümüz vardır ki, quyuya su tökməklə quyu dolmaz, kənardan gətirilən unla fətir bişirilməz. Bütün bunlar onu göstərir ki, Ermənistan bütün bu fikirlərdən kənar durmalıdır. Yeganə Ermənistanın inkişafının bir mənbəyi vardır. O da Azərbaycanla, Türkiyə ilə
digər qonşu ölkələrlə əməkdaşlıq etməsi və beynəlxalq reallıqlarla, indiki reallıqlarla, Azərbaycanın yaratdığı indiki reallıqla qarşı-qarşıya qalması və bu reallığı qəbul etməsidir. Və bu reallıq həm də Ermənistan üçün bir müəyyən bir təhlükələr də yaradır. Azərbaycan prezidentinin qeyd etdiyi kimi, bəli, biz Zəngəzur Azərbaycanın əzəli torpağı olmuşdur. Zəngəzurda, Qərbi Zəngəzur olduğu kimi, Şərqi Zəngəzur da vardır. Biz ərazi bütövlüyünə hörmət etsək belə, amma biz əzdatlarımızın, cənab prezident də qeyd etdi ki, torpaqlarına qayıdacağıq. Və bu da Ermənistan üçün başqa bir reallıqdır. Yaxşı olar ki, o dediyimiz pozuluq niyyətindən də həm Avropa ölkələri, həm də onun hər zaman maşası olmuş Ermənistan bu fikirlərdən əl çəksin. Zəngəzur dəhlizinin Avrasiya məkanının perspektivləri. Zəngəzur dəhlizinin açılması, Zəngəzur dəhlizinin fəaliyyət göstərməsi, bilirsiniz ki, müharibə sona çatdıqdan sonra üç tərəfli bəyanatda öz əksini tapmışdır. Bəyanatda öz əksini tapdığına görə və üç ölkənin liderləri tərəfindən bu bəyanata imza atıldığına görə yerinə getirilməsi vacib razılaşmadır və bu razılaşmanın həyata keçirilməsi həm region ölkələri üçün mühüm əhəmiyyəti vardır, həmçinin Azərbaycan üçün siyasi əhəmiyyəti vardır, həm də Azərbaycan üçün, Türkiyə üçün iqtisadi əhəmiyyəti vardır. Əslində, Ermənistan bu boş və mənasız xülyalardan əl çəksə, Ermənistanın özü üçün də faydalı olan cəhətlər vardır. Çünki Ermənistan bilirsiniz ki, bir dalandır, bir çıxışı olmayan bir məkandır. Bunun vasitəsilə Ermənistan da əməkdaşlıqdan istifadə edərək öz ölkəsini kifayət qədər inkişaf etdirə bilər. Ancaq burada əsas məsələ ondan ibarət deyil ki, Ermənistan bu prosesdə hansı rolu oynayacaqdır. Əsas məsələ ondan ibarətdir ki, bu kapitulyasiya aktının icra edilməsi məcburi olan bir hissəsidir Ermənistan üçün. Məcburi olan hissəsi ondan ibarətdir ki, Zəngəzur dəhlizi açılacaqdır, orada kommunikasiyalar bərpa olunacaqdır və kommunikasiyalar üzərində də təhlükəsizliyə müvafiq razılaşmalarda nəzarət tutulduğu qaydada nəzarət olunacaqdır. Azərbaycan bununla həm dünya ictimaiyyətinə bizim əzəli və əbədi torpaqlarımızdan biri olan Zəngəzurda ermənilərin etnik təmizlik etməsini, bəyan etməsinin bir göstəricisidir siyasi baxımdan. Çünki bilirsiniz ki, iqtisadi rayonların yaradılması istiqamətində cənab prezidentin imzaladığı bu sərəncamda Zəngəzurun adı qeyd olunmuşdur və Zəngəzurun bir hissəsinin sərhədləri müəyyənləşdirilmişdir. Bu onu göstərir ki, əgər Şərqi Zəngəzur varsa, Qərbi Zəngəzur da vardır. Və cənab prezident son açıqlamalarında bunu da bəyan etdi ki, bəli, biz əzdatlarımızın, ulu babalarımızın yaşadığı Zəngəzura dönəcəyik. Bununla yanaşı Azərbaycan bir tərəfdən də region ölkələrinə əməkdaşlıq qapısını hər zaman açıq tutur. Yetər ki, kifayət qədər konstruktiv mövqe tutulsun və bu əməkdaşlıq platformasında hər kəs öz yerini almaq istəsin. Əks halda əməkdaşlıqdan əgər Ermənistan yayınarsa, bu əməkdaşlığın qarşısını almaq, yəni region ölkələri arasında gedən əməkdaşlığa müəyyən bir təxribatçı hərəkətlərlə pozucu istiqamətdə addımların atılması Ermənistan üçün faciələr nəticələnə bilər. Çünki Ermənistanın yeganə iqtisadi inkişafının yolu, müəyyən bir iqtisadi inkişafa nail olması heç də hansısa qrant təşkilatlarından, hansısa dövlətlərdən alınan yardımlar hesabına yox, qonşu ölkələrlə əməkdaşlıq hesabına əldə edə bilər. Bunun da yeganə yolu Azərbaycanın ərazi bütövlüyünün tanınması, Azərbaycanın sərhədlərinin delimitasiyası istiqamətində, Ermənistanla sərhədlərindəki delimitasiya, demarkasiya istiqamətində beynəlxalq birliyin də təlqin etdiyi bu addımları atmasıdır. Və Zəngəzur dəhlizinin həyata keçirilməsi isə dediyimiz kimi Avropadan Çinə qədər olan böyük bir əməkdaşlıq istiqamətində atıla biləcək mühüm addımlardan biridir. Təbii ki, Azərbaycanın bu istiqamətdə kiminsə hansısa addımı atmasına ehtiyacı yoxdur. Çünki cənab prezident də qeyd etdiyi kimi ya edəcəksiniz, etməyəcəksinizsə biz bunu zorla icra edəcəyik. İkinci bir tərəfdən isə alternativ yollar Azərbaycanda hər zaman vardır. İstər Bakı-Tiblis-Qars istiqamətində həm dəmir yolunun çəkilməsi, avtomobil yolunun çəkilməsi, Azərbaycanın digər kommunikasiyalara, arteriyalara çıxışını Azərbaycan diversifikasiya etmişdir. Bu, digər ölkələr üçün də biz əməkdaşlıq təklifini hər zaman edirik. Amma bir daha cənab prezidentin qeyd etdiyi kimi, bu əməkdaşlıq olacaqdır.
bu yollar biz region ölkələriyle, istər Rusiya ilə, Türkiyə ilə, İran ilə əməkdaşlığımızı edəcəyik. Zəngəzur dəhlizi açılacaq. Əgər açılmazsa, Azərbaycan bunu özünə məxsus yolla icra edəcəkdir. Təşəkkür edirəm. Sağ olun. Çox sağ olun. Minnətdaram ki, bizim üçün vaxt ayırdınız, televiziyamıza gəldiniz və verilişimizin qonağı oldunuz. Çox sağ olun, minnətdaram. Hörmətli televiziya tamaşaçıları, qeyd etmək istərdim ki, bugün DTV Aktual'ın qonağı, Milli Məclisin deputatı Müşfiq müəllim Məmmədli idi. Təşəkkürlər sizə. Bizə ayrılan efir vaxtımız sona çatdı. Hörmətli izləyicilərimiz, Dünya Televiziyasının efirində DTV Aktual'ı izlədiniz. Diqqətinizə görə təşəkkür edirik.